Türkiyə prezidenti Recep Tayyip Erdoğan G20 ölkələrinin zirvə toplantısında iştirak etmək üçün sabah Hindistana gedəcək. Bu barədə Anadolu Agentliyi məlumat verib. Türkiyə prezidenti sentyabrın 8-dən 10-una dək Yeni Dehlidə keçiriləcək zirvə toplantısında iştirak edəcək. Bu dəfəki mövzusu bir dünya, bir ailə, bir gələcək olan zirvə toplantısında prezident Recep Tayyip Erdoğan G20 liderləri və toplantıda iştirak edən bəzi dövlət və hökumət başçıları ilə də görüşəcək.